Sumqayıtda səfərdə olan Polşanın Belostok şəhərinin meri Tadeusz Truskolyaskinin şərəfinə Muğam mərkəzində konsert proqramı təşkil olunub. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhər ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Öncə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Polşanın Belostok şəhərinin meri Tadeusz Truskolyaski və qonaqlar bir-birindən gözəl milli və xarici musiqi nömrələrini, muğam ifalarını dinləyiblər. Tədbirin bədii hissəsi yekunlaşdıqdan sonra rəsmi hissədə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov çıxış edib. O, Belostok şəhərinin merini Sumqayıtda görməkdən məmnun olduğunu diqqətə çatdırıb.
Bildirib ki, son illər Azərbaycan-Polşa iqtisadi və ticarət əlaqələri sahəsində mühüm irəliləyişlər əldə edilib. Azərbaycan-Polşa münasibətləri hər iki ölkənin rəhbərliyi tərəfindən strateji tərəfdaşlıq kimi qiymətləndirilir. İki şəhərin nümayəndə heyətlərinin qarşılıqlı səfərləri dostluq əlaqələrini daha da möhkəmləndirir. Zakir Fərəcov Sumqayıtın dünyanın 20-yə yaxın şəhəri ilə qardaşlıq və tərəfdaşlıq əlaqələri qurduğunu xatırladı. Onların sırasında 2013-cü ilin avqust ayında dostluq və əməkdaşlıq haqqında imzalanan niyyət protokoluna əsasən Polşanın Belostok şəhərinin olmasından məmnunluğunu ifadə edib. İcra başçısı gələn il böyük nümayəndə heyəti ilə Polşanın Belostok şəhərinə səfər edəcəyini vurğulayıb. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov Polşanın Belostok şəhərinin merinə üzərində Sumqayıtın simvolları olan xalça hədiyyə edib. Biz bunu sonra toplumuşuq. Mən rica edirəm ki, sizin icra hakimiyyənin binasında ən gözəl yerlərdən biri olmalıdır. Yes, I regret that it is just one special gift in your residence. Belostok şəhərinin meri Tadeusz Truskolyaski yüksək qonaqpərvərliyə və səmimi münasibətə görə təşəkkürünü bildirib. Sumqayıt və Belostok şəhərləri arasında 2013-cü ildən dostluq əlaqələrinin qurulduğunu qeyd edən mer, bu münasibətlərin iki şəhər arasında mədəni, iqtisadi və sosial sahələrdə əməkdaşlığın inkişafına böyük töhfə verdiyini vurğulayıb. O, həmçinin gələcəkdə bu əlaqələrin daha da möhkəmləndirilməsi və yeni layihələrin həyata keçirilməsi üçün səylərini əsirgəməyəcəyini qeyd edib. Qeyd edək ki, Meyr Tadeusz Truskolyaskinin Sumqayıta səfəri çərçivəsində iki tərəfli münasibətlərin müxtəlif aspektləri və qarşılıqlı maraq doğuran sahələrdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparılıb. Müşfiq Tofiqoğlu, Nizami Rəsulov, xüsusi olaraq Dinos TV üçün.